Medical Media təqdim edir. Axşamınız xeyir. Dördün ağına baxanlar, bugün də bizim ağ qonağımızla, dəyərli psixoloqumuzla, mənim üç həmkarımla olan verilişimiz efirdədir. Zöhrab bəy, xoş gəlmişsiniz. Xoş gəldik. Zöhrab Sadıqov, psixoloq, parapsixoloq sahəsində enerji üzrə mütəxəssis. Necəsiniz? Yaxşı, çox sağ olun. Ürəkdən soruşuram, necəsiniz? Minnətdarım, var olun. Siz necəsiniz? Təşəkkür. Mən yaxşıyam. Artıq alışıram dostlara. Taleyimlə barışmışam və məncə onu Zöhrab bəy siz bizə sual kimi verməyin. Biz sizə sual kimi verək ki, biz necəyik? Pozitiv enerjili, enerji dolusuz. Maşallah, hər zaman olduğu kimi. Hələ də bizə. Təşəkkür. Mənim enerjim də sizin üstünüzə düşüb. O da olar. Bəli, bəli. Sənlə fonlu telefon zariyyatına qoymaq olar. Fonlu tamamilə. Sənlə tamamilə telefon şarj etmək olar. Telefon enerji balansını təmin etmək olar. Yox, mən bildiyin zariyyatına qoyuram, onu deyəm mən. Çox sevilən, illərdir ki səhnədə olan və W Trio qrupunun son solisti, gözəl ana Xuraman Şuşalı buradadır.
ben Şuşa'dan olan Burhaman Şuşalı. Ben. Hoş gelmişsiniz. Teşekkür ederim. Hoş geldik. Nece hissediyorsunuz özünüzü? Çok yakışım. Çok geçen. Elə bil ki, imtihana gelmişim. Tam serbestsiniz bizi imtihan ediyoruz. Burada ben baştan deyelim. Hamı istediğini demeyi de azaltdır, istediğini söylemeyi de azaltdır. Rahat olun, çay istəyir sizə çay olsun, su istəyir sizə su olsun. Oynamaq, oxumaq, demək, gülmək, ən çoxu danışmaq. Onda birinci məndən başlayalım, mənim maaşımı qaldırın. Elvin, Rəşad, Pərviz və Acizanə Mübarəkdir. Buramın xanım, biz sizi çox istəyirik. Və dördün ayında sizi görməkdən çox şadıq. Bizim sizin haqqınızda senaristlərimiz kiçik araşdırma edib və əgər icazə verirsinizsə, o araşdırmanı başlayaq. Buraman Şuşalı 2 fevral 2022-ci ildə danadan olub. Bəli. Ay, biraz da yaşlansam o rəqəm mənə vəbşe belə də inandırıcı olar. Amma 93-cü ildəyim. Bir 10 yaş mən cavanlaşdırım. Aha, 93 deyək. O zaman hesabladılar. Bütün sirri pozdunuz. Buraman Şuşalının 2 oğlu var, 2 qızı var. Maşallah. Bəli, maşallah. Allah olmayanlara nəsib eləsin, ən gözəli. Amin. Biz uşa, bilirsiniz nə vəziyyətdəyik? Burada psixologumuz var da. Biz artıq, yəni ailəlikcə, yəni həyat yoldaşımda məndə artıq belə bizə necə bir arası uşaqlar qoyub qaçmaq istəyirik. Sığınacağımı deyim. Yəni mən indi bax sabahlarım inşallah bir yolum var, səfərim var. Əslində, ora mən uşağı da götürə bilərəm. 2 dənə uşağı özümdən götürə bilərəm. Yəni, 2 uşaqlıq yeri var orada. Yox, o birilərinin dərsi var. O birisini ayırmaq olar. Çünki bu balacanın 2 yaşı var. O birisi də 2-ci sinifə gedib. Onu haradasa ayıra bilərəm. Çünki yaxşı oxumur, gedib-getməməyinin. Yəni, doğrudan heç yaxşı oxumur. Allah onu saxlasın. Görək, axrımız nətər olur. Onu sinifdə saxlayacaqlar. Oğlan. Hüseyin, Abbas Hüseyin. Yəni, düzün deyək. Yaxşı oxumayanların axırı minimum belədir. Buqbaları bu ilə örgənib. 2-ci sinifdə örgənibdir. Pandemiya düşdü. Yəni, uşaq məktəbə getmədi. Mən də bir tənbəl ana olaraq onu nə məllim yanına qoydum, nə hazırlığa, nə özümcə məşğul oldum, heç nə eləmədim. Çünki bacarıqlı uşaqdır, bilirəm ki, o bacaracaq. Ona görə onu çox yükləmirəm, həm də yaşını tez bir az məktəbə göndərdiyimizə görə, indi 7 yaş tamam olub, amma 2-ci sinifdə oxuyur. Yəni, onunla işim yoxdur. Yəni, apara bilərdim, yəni qaydıram əl-qərəz. Apara bilərdim özümdən onu rayına, amma aparmıram, çünki qaçıram. Belə bir sənə ətər, mən bugün yuxuna vermişəm, deyirəm ki, yox, yox, qaçam. Ən yaxşısı mən qaçam. Ən yaxşısı mən gedim. İnçin amma qalır. Oxumağa marağı olduğundan, yəni Xuraman xanımın oxumağa marağı olduğundan 6 yaşında Niyazi adına musiqi məktəbinə daxil olub, orada da İsa müəllimdən solo ifa dərsi alıb. Allah rəhmət eləsin İsa müəllimə. Bəli, İsa müəllimdən dərs almışam. Belə. Oxuduğu 3 əsər qızıl fonda yerləşdirilib. Hansılardır bunlar? Arşın Mağlan, Xeyr və Şər operası və İnnabı mahnı. Sən o yanda yar, bu yanda yar, ceyran tək boynun buranda, baxışın min canlar alır, məni dərdə qəmə salır, baxışın min canlar alır, yarı dərdə qəmə salır. Respublika İncəsənət Gimnaziyasında təhsilini davam etdirərək, paralel olaraq orada aktrisalıq və rəqs dərsləri də alıb. Bəli, bəli, bəli. Gözəl rəqs etdirirsiniz? Mən rəqsimdən çox aktrisalığımı daha çox belə, yəni müəllimlərim tərəfindən, çünki mən İncəsənət Gimnaziyasını bitirəndən sonra mən konservatoriya daxil oldum. Əslində, özüm İncəsənətə istəyirdim, İncəsənət Universitetinə istəyirdim, amma rəhmətli anamla, Allah can sağlığı versin. Allah can sağlığı versin. Qardaşım isə inadla məni konservatoriyaya göndərdilər, istəmədilər ki, mən aktris olam. Amma mən konservatoriyaya daxil olanda mənim müəllimlərim çox pis oldular, yəni aktorluqda müəllimlərim hamısı çox pis oldular. Hətta mənə az qaldılar, dava eləsinlər ki, sən necə bu istedadını yəni məhv elədin də, kaş sən İncəsənət Universitetinə Musika Media. Musiqi Komediya Teatrı. Nə bilim,
Əslində mənim özüm də istəyim məhz oraydı, amma belə oldu. Ay həmişə bəzəydi süfrəyə, süfrəmizə çay gəlsin çay. Heç istəməmisinizmi ki filmdə yaxud da serialda? Çünki indi hamı çəkilir. Təklif oldu mu ya özünüz istəmədiniz uşaqlara, ailəyə görə? Əslində bir neçə seriallara çəkilmişəm. Bu, yəni efirdə gedən seriallar var idi, Bacanaqlar bu kimi. Bəli, bəli. Onlarda elə epizodik rollar almışam. Özdə hamısında nəsə belə ya falçı rolunda olmuşam, nəsə belə də hayasız, belə də əs belə biraz belə zəhmli. Qız atasına dəvət almısınız yoxsa? Yox, yox, artıq hicabda idim deyə. Yəni hicabla bilirsiniz də bəzən olur məhdudiyyətlərim olduğuna görə. Amma Vaqif Mustafayev, bəli, Space kanalında ilə qış yuxusu, yox, Hint yuxusu. Hə, Hint yuxusu. Hint yuxusu orada baş rolda idim. Çox da qəşəng alındı. Kino sayılır əslində o. O qədər uğurlanıb ki, adı yazmışam. Yox, ona mən əslində çox utanıram. İnanın ki, evdə oturub baxmamışıq biz ona. Mən bilmirəm, mən belə əslində zarafatçıl deyib gülən, belə hamı məni belə biraz belə, amma yoldaşımla pərdə saxlamağı utanan adamam da. Hə. Əslində bax, mənim intervyularımı oxuyanda mən utanıram. Dünən axşam oturmuşdu, Wikipediyamla bağlı biraz dəyişikliklər olmalı idi. Oyla bağlı intervyularımı oxuyurdu, utanırdım mən bu tərəfdə. Fikirləşirəm ki, bəlkə elə söz demişəm ki, bunun nə isə də kişi xeylağıdır da. Orada da biraz mən xanım rolundayam, ailə həyatı qururam. Ona görə baxmamışam, ona görə. Sizcə insan həmişə gələcəyi düşünübmü addım atdı yaşamalıdır efirdə olanlardan söhbət? Mütləq. Mütləq. Çünki hər bir xanım istəyir ana olsun. Və ana olmaq istəyirsinizsə, evladınızın da gərək hansısa təpkiyə, hansısa addımınızdan, düşüncənizdən, heç həyat yoldaşını qoyuram bir kənara. Yəni, uşaq psixologiyası olan bir şey var. Yəni, o orada biraz ehtiyatlı olmaq lazımdır. Əslində, hər ana psixoloq olmalıdır, hər bir ana psixologiyanı yaxşı bilməlidir. Yəni, bu tərəfdən yəni, mütləq düşünmək lazımdır. Amma müəyyən bir yaş var ki, o yaşda artıq sən onu düşünmürsən. Müəyyən çılğınlıq olur, ətrafın olur, ətraf da çox böyük qüvvədir insan həyatına. Yəni, bu kimi şeylərdə maalesef öz izlərini qoyurlar. Dostu, tanışdı, prodüsordu, kansa bir komandadır, çalışdığın komandadır. İnsan da bir müəyyən bir məqam olur ki, valideynini yox, dostlarını eşidir. Bax, o məqam çox qorxulu bir məqamdır. Ona görə çox ehtiyatlı və buradan özümü tutub deyirəm ki, çox diqqətli olun. Mən uşaq vaxtı o qədər belə deyim də, yəni bacımın dilindən desəm belə protivn uşaq olmuşam da. Rəhmətli atam məni qoymurdu oğlanlarla dostluq eləməyə. Bizim də məhəllədə mənim yaşlılarım hamısı oğlanlar idi. Yəni elə bir ki, o pakaleniya hamısı oğlan idi da. Böyük Mamay məhəlləsi, Şuşada Mamay məhəlləsində. Hə, yəni o vaxtları deyirəm. Gəlirdi, görürdü ki, oğlanlarla anam da, özdə həmişə kepka qoyardım başıma, uşaqlıqdan var, o sevda məndə uşaqlıq sevdası. Və həmişə də oğlan hərəkətləri eləyərdim, iç saxlayardım, küçəkləri saxlayardım, yəni belə idim də. Papam gələn kimi çevrilirdim, belə arxada mən tanımırdı da, oğlan kimi, başımda çox vaxt keçəl olurdu. Gəlirdi mənə, mənə deyirdi ki, sən deməmişəm, həmişə tutam ki, oğlanlarla oynam nəyəsə, tapışqanı çıxardı da atırdı mənə. Baxırdım, görürdüm ki, gəlir də mənə, tez belə çəkilirdim, götürürdüm atapçıqanı abratın özünə atırdım və qapını bağlayıb girirdim otağa. Atam da gəlirdi qapını qıdır qırırdı, əslində çox qorxurdum, qapını bağlayıb girirdim də şvanyerin altına, o şvanyerlər o vaxt da yerdən deyildi, biraz girirdim, oradan belə baxırdım ki, ay Allah, görürsən qapını aça biləcək, amma yenə də cavab qaytarırdım da, yəni uşaqdan uşağa da fərq var. Mən Zöhrə bəyə də müraciət edəcəm. Anam da yəqin ki, məni izləyir. Mənim anam bir də anan ölsün, yetim qalasın. Yəni niyə insan, yəni niyə özünüzə niyə qarqış eləyirsiniz? Niyə özünüzə? Yəni əslində bu mənim fikrimcə, yəni belə bir düzdür, bu bir inanc kimidir, deyimdir ki, amma mən səmimi inanıram, ananın qarqışı qəbul olunmadı. Çünki ana heç vaxt nə söz deyirsə, amin deyən vaxtı var. İstəndimir. Ona görə olmaz. Əgər hətta qarqış elədisə, həmən tövbə eləyin. Belə bir söz var, belə bir deyim var. Ona görə olmaz. Bu əslində enerjidə də belədir ki, yəni bizim düşüncə gücümüz var və düşüncə gücümüzlə hadisələri özümüzə çəkirik. Zöhrəb bəy də mənə yəqin ki, bu fikirdə dəstək verər. Qaydaq anaların niyə o qarqışı etdiyini, əslində heç biri anın ölsün. Mən özü də Neftçala ləhcəsindən deyirəm, anın ölsün, anın. Başqa-başqa ləhcələrdən eyni qarqışlar mən də görmüşəm, çox görmüşəm. Hətta mən Tovuz. Hətta mən
yanıma gələn pasiyentdən belə eşitdiyim bir şeydir ki, məsələn, deyir ki, anam mənə filan şey qarğış edir. Baxın, ümumiyyətlə, nəyə niyyət edib, nəyə dilimizə gətiririksə, hər bir kəlmənin enerjisi var, enerji axımı var. Onu biz qəlbən istəsək, daha çox, necə deyərlər, o frekans, o dalga daha çox təsir bəxş edir. Sadəcə deyim olaraq desək belə, onun da enerjisi var. Ümumiyyətlə, qarğış dediyimiz anlayış çox yanlış bir yanaşmadır ki, insanlara qarşı, ələ xüsusda ki, valideynin övlada qarşı olan qarğışı təbii ki, olmaz. Və bir nöqtəyə nəzərə çatdırmaq istəyirəm ki, məsələn, deyirlər qibət. Dini nöqtəyə nəzərdən deyilir ki, haramdır. Mən energetik olaraq bunu analiz etdiyim zaman qibətdə nədən söhbət gedir? Negativ nələrdənsə söhbət gedir, negativ kimlərin haqqında hər hansısa bir mövzudan söhbət gedir, müzakirə olunur və burada negativ enerji bağlanırıq və onun geri dönüşü olur bizə. Eyni zamanda bir şey vurgulamaq istəyirəm. Valideynin uşağa, övladı qarşı olan qayğısının, o qayğısını, o yanğısını ondan çıxartmış kimi sanki övladını həm qarğış edir, həm döyür, həm də əzizləyir. Bizim, yəni bizim kültürdə olan bir şeydir bu. Amma etmək olmaz yəqin. Təbii ki, olmaz. Bir dənə... Valideynin özü necə düşünürsə, çalışır ki, bəzi valideynlər, mən çox müşahidə edirəm bu durumu, özü nə cür düşünürsə, o cür də çalışır ki, övladı o cür düşünüb, o cür yanaşsın hadisələrə. Olmaz. Çünki uşağın öz yaş dönəmi var və o yaş dönəmində yaşadığı öz psixoloji təfəkkürünə uyğun olaraq davranışlar sərgiləməlidir. Valideyn nə edir? Qaçma vurur, qışqırma vurur. Hətta elə bir dönəm var ki, körpələrdə, kəşf eləmə dönəmi. Atır ki, səsi çıxsın, nədir bu? Sındırma, qaçma, atlanma. Bunu valideyn, tam olaraq bəzi valideynlər əfsuslar olsun ki, dərk etmədən uşağı döyür. Tərbiyə kimi qəbul edir, olmaz. Olmaz. Məsələn, uşaq vaxtı biz qonaq gedəndə, mamam deyir ki, yeyib gəlmiş. Mən ona görə qonaq getməkdən zəhləm gedir. Elə biləm, kimsə böyrdən sıx deyəcək ki, yemək yeyib gəlmiş. Çox ağır travma vurur, babası bunu da deyir. Mən şokoladdan məhrum qalmışam. Şey var idi, Elmir. Əlimi atırdım, bunu yeyib gəlmiş. Elmir, söz verirəm ki, Zöhrət bəydən sənin üçün xüsusi ayrı bir randevu alacağım. Tamam. Zöhrət bəy, xahiş edirəm, bizim Elvin üçün bir seans təşkil edərsiniz. Zöhrət bəy yeri gəlmişkən enerji seansları edir və insanın daxili dünyasını çox... Mən inanıram ki, mama baxırsa vicdan əzabı çəkir. Bu da olub, Elvin, 100%. Qonaq gedəndə nəsə istəyirsən, indi uşaq olanda da, məsələn, kimdir? Onlar bunu götürürüm, ona görə də ki, heç nə istəmə, qonaq gedəndə istəmək olmaz. Gəlirsən ki, göyərib də. Mən o cəzalandırma... Yox, mən bax elə deyirəm, yalan nə deyib, deyirəm, ondan bu boy götürürüm. Evdə olmayandan yeyin uşaqlar. Qardaşımla qatıq üstündə dalaşdıq. O da atdı, mən də atdım, o da atdı, mən də atdım. Banka deyil. Qabın içində də. Mamam götürdü, bir az onun başına, tökdü bir az onun başına. Qoymadı axşama qədər içmək. Hələ də qoymuyub. Üçlü qaymaq bağlıyor, ona gətirirəm. Xuraman xanım gözünü açandan musiqi görüb. Yox, bax, burada Xuraman xanım Layla'yı nəzərdə tutursunuz? Yəni, gözünü açandan musiqi. Mən özüm də Layla'yı eşitmişəm, amma məndən niyə musiqi çoxdur ki? Mənim anamın çox gözəl səsi var idi. Allah rəhmət. Hə, Allah ilə rəhmət və həmişə oxuyardım. Bacım pianino fakültəsində idi, məktəb, Niyazi Adına Musiqi Məktəbində oxuydu pianino. Qardaşım Qarmon. Çünki qardaşım da ondan qabaq nağaraya getdiyinə görə evimizdə nağara da var idi. Mehmet imama nağaranı götürürdü. Bacım pianino, qardaşım Qarmon. Siz yatmağa qoymuşdur. Adam da bir zorluq eləyirdi. Mən də oxuyurdum. Yəni, uşaqlıqdan oxuduğuma görə, bilmirəm ki, həm də ki, ailəmizdə də tanınmış simalar olubdur. Onlar gəlib, qonaq gəlib gediblər. Şuşa bilirsiniz ki, musiqi mədəniyyət beşiyi oldu, ona görə də çoxlu konsertlər olubdur. Ondan da əlavə mən Zeynəb Xanlarovanın, Allah ona can sağlığı versin. Onu deyəcəkdi ki, siz Zeynəb Xanlarovanı dinləyərək sənətə gəlmişsiniz. Mən qonşudaydım, Zeynəb Xanlarovanın xalçası var idi belə. Sonra padnosu da var idi. Ay sağ ol. Və mən belə baxdım, uşaq idim. Dedim ki, mən Zeynəb Xanlarova kimi tanınmış bir adam olacağam. Onda mənim varım idi belə deyəndə, bəlkə də 5 yaşım yoxsa 6 yaşım. Yəni indi mən uşaqlarım da, yəni uşaqlar kim nəsə deyəndə mən onların sözlərinə ciddi yanaşıram. Yəni deyirəm ki, yəni uşaq ya Allah bunu adama dedizdirir. Ya bunu deyirsə uşaq buna çatır.
Yəni qurban olmalı düzdür. Zeynəb Xanlarova sənətinin qarşısında baş əyirəm. O boyda, yəni səsləri xalq artisti. Amma indi istədik də biraz da çalmasa da. Səbəbi nədir? Padnosta mən sizin şəklinizi görmüşəm. O olsa demək olar ki bütün Azərbaycan sizi tanıyır. Yox, Azərbaycan tanıyır, əsas oydu ki dünyada tanınar. Çətin dövrdə məşhur olmuşsunuz da. Yəni sosial şəbəkələrin aktiv olmadığı, məşhurlaşmağın asan olmadığı dövrdə. Ancaq televiziya vaxtında. Amma bir söz deyim ki, mən Bənövşə Şahorundan tanınmış idim artıq. İndi bilmirəm bilirsiniz yoxsa yox. Mən hər il Ulu Öndərin qarşısında Heydər babamız mahnımla çıxış edirdim. Xorun solisti idim. Azərbaycan televiziya və radiosunun solisti olmuşam düz 93-cü ildən 99-cu ilə qədər. 2000-ci ilə qədər hətta. Yox, 2000-ci ilə qədər. Yəni bir anidən bu populyarlıq gəlməyib. İstəmisiniz, demisiniz ki, populyar olacağam, olmuşsunuz. Heç kimin malında gözüm yoxdur demisiniz, borcum yoxdur demisiniz. Borcunuz yoxdur, sadəcə bankdan pul götürə bilərəm. Yox. Haram, haram, haram ayizimdən. Çox adam deyir ki, makyajsız da qəşəngsən, amma insanın özgüvəni o qədər həddi aşmalıdır ki, o özünün eybəcər görünüşünə də qane olsun. Əslində mən əslində makyajsız gəzməyi daha çox sevirəm. Amma efirdə belə deyim də siz makyajla mən makyajsız oturmağı özümə bəlkə özgüvən azlığıdır, psixoloqumuz deyər. Və yaxud da ki, bu efirin öz tələbatı var da. Məncə bu, Xuraman xanım, etik norma vardır. Çünki bizi 10 milyon insan izləyir və biz onların qarşısına baxımsız çıxa bilmərik. Baxımsızlıqdan əlavə bugünkü gündə belə deyəndə, bugünkü gündə biz baxırıq, görürük ki, mənim indi belə burun əməliyyatı deyirlər mənə. Mən səhnəyə gələndə məndə bu burundur da. Hələ balaca idi, lap yekəlir gedə. Amma mənə həmişə deyirlər ki, get əməliyyat elə, bugünkü gündə üz gəlmə var. Bunlar saç ustam deyir ki, Xurama bu qədər özgüvən olmalı. Deyirəm ki, ay bacı, mənə heç nə lazım deyir, niyə eləmirsən? Tamam, ay bacı, mənə heç nə lazım deyir, mən belə daha qəşəngəm axı. Bir xuramam, bu qədər də özgüvən lazım deyil, sən də abartlı dərəcədədir. Amma efirdir, toydur, yəni bura gedirsənsə, bax, mən xoşlayıram ki, çox belə fərqli giyinim, hicablı olsam da bəzəkli, düzəkli. Mən bir şey demək istəyirəm, mənim xuramam tam 4 uşaq anası, düzdür. Və digər analardan fərqli olaraq səsi olan anadır. Və siz uşaqlara layla çalmışsınız yəqin ki. Çalmışam əlbəttə. Bir dənə biraz belə. Layla. Çox yaxşı olardı. Çox. Nəsə ürəyimdən keçdi, bilmirəm. Yaxşı elədin. Bizim beləyimizi belə yıxılıb yatmaq istəyirik. Yalan görək. Şirin yuxu tapasam. Şirin yuxu içindəyim. Öz bəxtini tapasam. Lay lay beşiğim lay lay evim eşiğim lay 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 beşiğim lay lay evim eşiğim lay lay. Əslində mən laylayda kövrələn adamam. Mən elə onu soruşacağım. Niyə kədərlidir? Çünki mən həmişə anamla layla istəyərdim özümə. Böyük qız idim, amma həmişə deyirdim ki, ana mənə layla idi. Nə bilim. Mən Zöhrəb bəydən də əslində bu məsələni analiz etməsini rica edəcəm. Mən xatırlayıram ki, indi anam izləyir və əminəm ki, mən danışdıqca onun gözləri dolur orada. Mən tək uşağam və anam davamlı laylay çalırdı məni yatızdıranda. Mən indi də laylay eşidəndə çox pis oluram, həddindən artıq pis oluram və o qədər deyirdi ki, laylay, laylay, filan kəs laylay, elim obam laylay, qonşumuz Tahirə nənə laylay, nə bilim, xalam Məlahət laylay. O qədər insanların adını çəkirdi ki, filan kəs laylay, filan kəs laylay. Bir dəfə axırda mən qayıtdım, dedim ki, ona bibimin yoldaşı vardı, rəhmətli Rasim kişi. Qayıtdım, dedim ki, Yasin baba laylay, mama Yasin baba da laylay. O bu, ondan sonra bir daha mən xahiş etdim ki, mənim üçün laylay oxuma. Mən laylay oxunanda özümü çox pis hiss edirəm və elə bilirəm ki, İraq olsun, orada yas var, orada kədər var, orada ağrı var, nakamlıq var. Bu nəyinə əlaqədardır? Sizin yanaşmanızda, sizin psixoloji o duyğularınızdakı o narahatçılığa səbəb tam başqadır, fərqlidir. Bizim adətən bəzi bölgələrimizdə, bəli, düz deyirsiniz ki,
lay lay kəlməsi biraz başqa-başqa anlamlarda da səsləndirilib. Yaslarda da bunu ağı kimi deyirlər. Bəli, yaslarda daha çox səsləndirildiyi üçün uşaqlara daha tamam başqa cür yanaşma, psixoloji durumuna başqa cür yanaşmalar yaranıb da insanlarda, körpələrdə. Amma əslində Xuraman xanımın körpəlməsinə səbəb onun körpəli yaşlarında xatirələr, müəyyən bir xatirələr hər halda ki, yadına düşür və o şuur altı müəyyən bir travmaların göstəricisidir ki, onun kövrəlməsinə də səbəb ola bilər. Yəqin ki, yaşanılmış hər hansısa bir çətin bir dönəm, çətin bir nə isə yaşadığı bir... Mən anam, naxoş olan vaxt onlardan həmişə, anamı həmişə layla istəyərdim və mən sığallamağını istəyərdim. Bəlkə də ona görə. Ya, amma belə yox, anamla bağlı əslində belə çox travmam yoxdur, amma bir dənə onu demək istəyərəm ki, burdan analara, bəlkə tam ciddiyə keçdik, biraz kədərli notlara keçdik. Yəni, mənim rəhmətli anam həmişə bizə deyərdi ki, hamımız, elə bacıma da, qardaşıma da belə ki, ölüb gedəcəm, məni çox axtaracaqsınız. Əslində, o elə bir ağır travmadır uşaq üçün. Yəni, mən heç o sözü evlatlarıma demirəm, hətta evlatlarıma deyirəm ki, amma bu da travma oldu. Mən bunu dedim uşaqlara ki, anan qurban, bu dünyada heç kəs əbədi deyil. Hamımız bir gün dünyamıza köçəcək, hər kəsin bir vaxtı var. Amma mən haçansa köçüb gedəndə qurban olum, qardaşım var, qardaşımla mehriban olublar. Bu mənim balaca oğluma çox tez demişəm yəqin ki, ona pis təsir eləmişdi. Və onun fikirləşirdi ki, mənim başıma bir iş gələcək, qardaşım oğlu, böyük oğlum deyir ki, mən xaricdə oxuyacağım, xaricdə işləyəcəm. Bu kimi onun başqa planları olduğuna görə. İşi qurub o, rahat. O işi qurub. Problem yoxdur. O işi artıq qurubdur. Bayaq qeyd elədim. Uşağın o dediyi sözlərə müdaxilə etmirəm mən. Deyirəm ki, yəqin ki, olacaq, belə olacaq. O, IT-şnikliyi oxuyur indi hal-hazırda əlavə olaraq, məktəbdən əlavə olaraq. Və o fikirləşir ki, 11 yaşındadır. Və o fikirləşir ki, o haçansa nəsə böyük bir oyun kəşf edəcək və o milyoner olacaq, bununla milyoner olacaq və xaricdə yaşayacaq, işini orada quracaq, bu planları var və bir gün gəlir oğlum, balaca oğlum gəlir, belə deyirəm ki, nə olur, banan qurban, görəm mənə gəlmir, getdi divanda uzandı, belə deyirəm, nə oldu, abbas, gəl yanıma deyirəm, deyirəm, nə olur, banan qurban, sən öləcəksən, Muhammed də gedəcək xaricdə yaşamağa. Deyirəm, anam qurban, mən niyə ölürəm? Deyir, sən özün dedin axı, öləcəksən. Baxıram ki, yəni o uşağa informasiyanı çox tez demişəm. Hər kəs uşaqlıq dönəminin müəyyən yaşlarında o qayğı pozuntusunu yaşayır ki, valideynlərimi itirəcəm. Atanın, ananın saç ağarır, baxır, narahatçılıq keçirir uşaq. Və siz də deyirsinizsə, valideyn olaraq deyirsinizsə, onu daha mən çox sadəcə olaraq o mənim anamın mənə dediyindən uşaqlarımı biraz... O mənə çox ağır travma oldu. Yəni, mənim onun dünyasını dəyişəndən sonra da doğrudan mən anamı illərdir, 8 il mən anamı axtardım və son 5-6 aydır ki, mən bu depresiyadan çıxmışam, belə deyim. O da ki, getdim, yenə psixoloq yanına getdim, müəyyən bir etaplar keçdim və özümdə bir, belə deyim də, bəlkə indi kimlərsə yenə də o depresiyanı yaşayırlarsa, mən şüur altı anamla, atamla sağollaşdım. Mən onlarla vidalaşdım və dedim ki, inşallah biz cənnətdə sizinlə görüşəcəyik. Sağ olun, mən sizi doğrudan da indi axtaram, amma ya həyatımı yaşaya bilmirəm. Mən evlatlarımın bayramlarını keçirdə bilmirəm. Çünki siz yoxsuz deyə mən fikirləşirəm ki, onlarsız nə bayram, anasız, atasız nə bayram. Və mən özümü artıq fokusladım bu tərəfə, onlarla sağollaşdım. Kim ki sağollaşa bilmir, onlara da məsləhət görərdim ki, bəlkə belə mən bunu etdim, belə bir addım attım, belə bir psixoloji seans elədim özümə, sağ olsun psixologum da. Amma insan öz birinci psixoloq olmalıdır. Sağollaşdım və o etapdan çıxdım. Və ona görə uşaqlarımı istəyirdim ki, mənim olmayanda, yəni mənim depresiyamı yaşamasınlar, onlar normal həyatlarını davam eləsinlər deyə belə demişdim ki, anan qurban, həyatdır bu, hamımız dünyamızı köçəyə bilərik. Demirəm ki, indi öləcəm, amma vaxtı var da hər bir şey. Bu da səndə mənə ağır, daha... Olmaz. Şey olmaz. Bu da olmazmış. Peşəkar olmaq başqa, indi biz peşəkar deyilik. Ona görə valideynlər bəzən, belə deyim də, səhv travmalar vururlar evlatlarına. Yəni, məndə belə bir travma var idi. İndi desə, məndə bəlkə nəyisə uşaqlıq travması var. Məndə bu travma var idi ki, mən həmişə anamı axtarmışam, həmişə anamın itirilməsinin qorxusunu yaşamışam. Dördün ağına baxırsınız və Xuraman Şuşalı qonağımızdır. Yarı psixoloji veriliş olduğu üçün incə məqamlara da azdan çoxdan toxunuruq. Deməli, Xuraman xanım, Rubikam belədir, şəkillər gələcək ardarda. Mən sizə
nağıl danışmağa təklif edirəm şəkillər üzərindən. Belə bir başlanğıc verəcəyik. Bir gün mən xınayaqdayım. Və Obama bəyidir. Xınanın bəyi. Amerikada adətlərdən biri də belədir ki, nərd oynayır. Bu an Mr. Bean xınaya daxil olur. Mən pomadamı götürüb, tez xınanın içinə qatıram ki, aha, qıpqırmızı olsun. Bu an ürəyim döyünür ki, bu pomadanı bunun içinə qatırsam, bunun işin axırı nətər olacaq. Və o an yadıma düşdü ki, bunlarla mən bacarmaram, kitab oxumalıyam. Kitabı açım, görüm, bəxtimə nə çıxır. Bəxtimə? Və fikirləşdim ki, Mən raketə minib çıxım aradan. Azərbaycana qayıdım. Hə, Azərbaycana qayıdım. Torpağımı öpüm. Torpağıma qurban olum. İndi qəşəng tamamladı. Çox möhtəşəm. Çox əlaqə çox əlaqə idi. Amma bir dənə də söz deyim. İndi bayaq anadan olduq. Yenə mən anaya qayıdıram ki, mən düz 4-cü sinifə qədər hər yeməyimi anam yedizdirib və hər yeməyində də nağıl danışır. O qədər arvat mənə nağıllar yalandan qoşub danışırdı. Bəs yorğun istifadə. Ona görə indi bu nağılı eşidəndə bilirəm ki, özə rəhmətlik danışırdı, yalandan qoşurdu ki, biraz yeyim də. Nə qədər nağıl danışa, hər yeməkdə nağıl. Özə nağıl sevənəm mən. Baxırdım deyirdim, bunu danışmısan, bunu yalandan qoşdun. Mən öz Facebook profilimdə Facebook dostlarıma sual ünvanlayıram və onların cavablarını səsləndirirəm. Birinci o sualı sizə ünvanlamaq istəyirəm. Nəyi etməkdən utanırsınız və ya nəyi edib utanmışsınız? Nəyi edib utanmışam? Görək onda bizim dostlar nə cavab verirlər. Əvəz bizim... O qədər üssüz. Bəli. O qədər üssüz adamam ki, utanmıram heç nədən. Əvəz sağ olsun. Sonra Mülfəttar Seyid Məmmədov, heç utanmayanlardan utanıram. Gülnar yazıb ki, YouTube-a yüklənmir verilmiş. Yüklənir. Hörmətli Gülnar xanım, Comedy TV YouTube-da axtarırsınız, sarı rəngdə loqomuz var. Oradan daxil olub, dördün ağını izləyə bilərsiniz. Like edirsiniz və abunə olur. Şərh yazıb sizə də. Bəli. İlkin Zülfüqarlı yazıb ki, borc verəndən sonra geri istəməyə utanırdım, indi paşa-paşa alıram. Məsələ nədir? Mən ilkini tanıram, ilkin 2-3 aydır normal maaş alır, 2-3 aydır ki, məsələn, borc verir. Cümlər yazıb ki, avtobus əyləşəndə yer tapana qədər avtobus tərpənirsə, tutacaqdan da tutmağa da macal tapmıramsa, səndəlləyib zamanın üstünə aşmaqdan. Metroda da bu başıma çox gəlib, gedib düşmüşəm hansısa xalanın qucağına, sonra qalxıb pərtliyimdən onun bunun üzünə gülümsəyərək dilağız etməyim. Tağın ağızadə, borc verdiyim pulu istəməkdən utanmışam. Sonra yazıb ki, əmiyə bibi demişəm. Bundan utanmaq lazımdır. Adam əmiyə bibi desin. Adam əmisinlə bibisi niyə qarışdırır? Arzu Zeynalova yazıb, telefonunda danışdığı insana salam verən oğlanın salamını almışam. Hə, kimsə telefondan danışır, kimə salam verir? Bu deyib, əleyksan. Sağ qəşəng. Ən çox kiminsə yerinə utanıram. Məsələn, mənim əmmin yerinə utanıb o. O lazım deyil. Heç kəsin yerinə utanmaq lazım deyil. Məncə də hər kəsin utancı özünədir. Hər kəsin də vicdanı özünədir. Vicdanından utanmayanlar qorxsun. Eşdim, bəli. Dolça ya, dolça. Mənim yerimə utanmaq. Sevirəm, nəsəsi. 2-3 dolçanın nəticəsi. Elşad Mustafazadə yazıb ki, Lətif adında müəllimim var idi. Tələsib Lətifə müəllim demişdim kollektivin içində. Şəhərin mərkəzində Parkovşka qəpiyə verməkdən utanıram. Manat ver. Bunun 50 var ya qardaş, manat ver. Əcnəbi bildiyim adamın yanında söyüşlə danışmışıq, sonra Azərbaycan olduğu deyilir. Yox, burada məsələ odur ki, söyüşlə danışıblarsa elə bir utanılmasın. O adamı söyüblər. Ola bilə bu adamı söyüblər. Söyüblər, o problemdir. Kimsə danışanda sözünü kəsməyə utanıram. Məsələn, elə olur vacib işin olur, sıxıb getməlisən. Amma danışan adamın sözünü kəsməyə utanıram deyə qulaq asıb
işimə ləngiyinə. Bu mənim adamım. Olar mən sizə bu suala cavab verim. Onu çağırın işə. Olar mən bu suala cavab verim. Mən öz utancımı etiraf edim. Deməli, sizdən utanıram. Xüsusilə səhər canlı efirlərində bu olur. Gələn qonaq çox yaşca böyük olur, çox hörmətli bir insan olur. Ümumiyyətlə bir qonaq gəlib, yəni o qonaq danışır, fikrini uzun-uzadı mənim kimi ifadə etməyə çalışır və qulağıma redaktor kəs deyir. Vallah utanıram kəsməyə. Elə pis utanıram ki, yəni atam da bunun üçün mənə irad tutur ki, kəsmə, hər dəfə deyir, kəsmə, qonağın sözünü kəsmə. Neyim axı? Bu mən bundan utanıram. Mən bundan utanıram. Sən sözünü şəbləşirsən. Sözü burada kəsib. Bir dəfə tanış uşağa indi gəlirəm deyib çıxıb əsgərliyə getdi. Sən amma ortam yazdım ki, bir dəfə bir qıza küçədə yaxınlaşıb tanış olmaq istədim. Qız necə qışqırdısa, həm utandım, həm qorxdum. O gündən sonra evdən olmaq istəyirəm. Raman xanım, rubrikamız belədir ki, istənilən bir hərfi seçirsiniz, mən sizə suallar verəcəm. Suallara həmin hərflə başlayan cümlələrlə cavab verəcəksiniz. Tamam. A hərfi. Aha. Amma şərtim biri də budur ki, bir sözdən bir dəfə istifadə eləmək şərtinlə. Tamam. Başlayaq. Anladım. Necəsiz? Allaha şükür. Bəli. Getdim ha. Show biznesdə hansı müğənni olmasa heç nə dəyişməz. Anlayışım yoxdur. Siyasi cavab. Bəli. Yemək bişirəndə hansı mahnını zümzümə edirsiniz? Anadır arzularam hər zaman Qarabağ. Danışan dili dodağım haçaman Qarabağ. Qarabağ canı Qarabağ ana yurdum. 100% aş dəmləyəndə Qarabağ. Saxla onu, anı saxla hələ. Hə, israf eləmə sözü. Bu həyatda xoşbəxt olmağın yolu nədir? Allaha inanmaq. Gözəl. Elə düzgün deyirəm ha. Yəni söz qayıran sözdür. Uşaqlarınızdan ən çox hansını istəyirsiniz? Abbası. Anasının balalarını. Və Abbas 10 ildən sonra bu müsahibəni oxuyur. Daha doğrusu digərlər. Uşaqlar bu A hərfinə görə idi ya. Uşaqlar deyəcək ki, bizim adımızı niyə A ilə qoymamışdı ki? Hə, oradan başlayacağım bu arada. Cavan qalmağın seyri nədədir? Aldanmamaq. Oha, bax. Gözəldir. Ağlamamaq. Ağlamamaq. Çox istifadə elədim. Bari, eşitirsən də, ağlamamaq. Yox, mən ağlamamam. Ağlamağa artıq yox demişəm. Heç şey ağlamayam. Yox, ağlamaq da var. Yox, vermişlər üstəmə kömrəli bir bayaqdan. Rama xan, hansı məşhur nan səfərə çıxmağa dəyər? Akif İslamzadə, böyük sənətkar. Verilişimiz haqqında nə deyə bilərsiniz? Allah sizi var eləsin, Allah sizi kar etməsin. Amin, amin. Belə bir sual da var, bir qədər məncə göz oldu. Bu, nə vaxt ağlayırsınız, nə baş verəndə ağlayırsınız? Anlaşılmazlıq olanda. Fərda yoxsa Elməhdin, o bir verişim sual. Amma soruşmuşkən, Fərda yoxsa Elməhdin? Araşdırmaq lazımdır. Super. Nətər məni işə götürməyiblər. Hazır cavablığınızda maşallah söz yoxdur. Və gəlirik son hissəyə. Son hissədə mənim sözlərim var. Mən oxuyacağım. Sonra çünki bağlayıcısı olacaq. Çünkidən sonraki hissəni siz davam edəcəksiniz. Raman xanım studio müğənnisi deyil. Çünki? Çünki Raman xanım məktəb keçibdir. Bəli. Raman xanım əsəbləşəndə təhlükəli olur. Çünki? Çünki biraz nevrozlu var. O zaman biz yaxşı edib Zöhrab bəyə çağırmışıq. Raman xanım çərçivədə olmağı sevmir. Çünki? Çünki Allah bizi azad yaradıbdır və çərçivəni heç sevmirəm. Doğrudan hiç sevmirəm. Raman xanım özünü A kateqoriyasında görür. Çünki? Çünki elə Raman xanı A hərfin özüdür. Yolunuz W-Trio-dan keçib. Keçdiyinə görə özünüzü uğurlu sayırsınız, yoxsa özünüzə görə özünüzü uğurlu sayırsınız? Mən əslində elə özümü uğurlu adam hesab edirəm. Bu sizin özünüzdür. Əlhəmdülillah, doğrudan da mən elə uğurlu bir insanım. Şükürlər olsun.
Allah həmişə axıra qədər, sona qədər belə olsun. Övladlarımın da həyatı uğurlu olsun. Amin. İnşallah. Yaxşı, son sualım. Xuraman Şuşalı dəvətimizi qəbul edib dördün ağına gəldi. Çünki? Çünki xətriniz çox əzizdir, verilişiniz çox maraqlıdır və mən də burada dincəldim. Rahat, çox belə, doğrudan onu qeyd edim ki, verilişiniz çox sərbəstdir, çox rahatdır və aurası çox gözəldir. Mən olub verilişə getmişəm, çıxanda dəfələrlə özümlə yəni, tənbih eləmişəm ki, özümü ki, bir də getmə, Xuraman, bu verilişə xahiş edirəm, getmə, çünki mənfi aura ilə oradan yüklənib çıxıram. Amma sizin istəmirəm verilişiniz bitsin, çox maraqlıdır. Çox sağ olun, sağ olun. Çox təşəkkür edirəm. İnanıram ki, izləyicilərə də maraqlı olacaq. Yəni, var verilişlər ki, izləyicini yüklüyürlər, psixoloji əzirlər və travma vururlar insanlara. Sizin verilişiniz çox maraqlıdır. Biz isə travmalarımızı necə zarafata çevirərik, bu yöndə daha çox danışmağa çalışırıq və hər dəfə qonağımız peşəkar psixoloq olur. Bu dəfə də Zöhrəb Sadıqov idi. Zöhrəb bəy, bugün üçün izləyicilərə demək istədiyiniz hər hansı bir tövsiyə, məsləhət sözü varsa, kameralar sizdədir. Mən dəyərli izləyicilərimə hər zaman tövsiyə etdiyim və pasiyentlərimə hər zaman tövsiyə etdiyim odur ki, pozitiv duyğularını hər zaman balansda qoruyub saxlasınlar. Pozitiv duyğuları balansda qoruyub saxlamağın bilavasitə yollarından biri də verilişlərimizdir ki, pozitiv belə gözəl verilişlərimizə baxmağı unutmayın. Baxın ki, keyfiniz, əhvalınız hər zaman daima pozitiv olsun. Hər birinizə uğurlar arzu edirəm. Təşəkkür edirik. Mən təşəkkür edirəm. Və mən Rəşaddan rica edəcəm bizim dəyərli fotoqrafımızdan ki, bu anı bir ölümsüzləşdirsin. Yeri gəlmişkən, sonda sizdən ifa olacaq. Amma mən izləyicilərimizə hər zaman dediyim kimi demək istəyirəm ki, dəyərli izləyicilər, özünüzə sevdiklərinizə yaxşı baxın, zamanında dəyər verin və vaxtı-vaxtında psixologa gedin. Heyvanlara, insanlara, sevgi çiçəklərə isə su verin. Gecəniz xeyirə qalsın.